Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. Hamınız Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Qur'an-ı Kerim'in bu mübarək ayəsi İslam dininin parçalayıcı deyil, birləşdirici din olmasına ən bariz nümunədir. Zaman zaman İslam müqəddəsləri və müsəlman mütəfəkkirləri İslam dininin bu konsepsiyasını həmişə inkişaf etdirməyə çalışmışlar. Zənnimcə, bugün müsəlman aləminin birləşməyə və vəhdətə həmişəkindən daha artıq ehtiyacı vardır. Biz də bugün İslamda vəhdət anlayışı və ideya cərəyanları müxtəlifliyi mövzusunda danışacağıq. Qonaqlarımızı sizə təqdim edirəm. Bugünkü qonaqlarımız tarix elmləri doktoru, professor, milletvekili Musa Qasımlı və Bakı Dövlət Universiteti İlahiyyat Fakültəsinin müəllimi, İlahiyyat üzrə fəlsəfə doktoru Qoşqar Səlimlidir. Qoşqar müəllim, ilk sualı mən sizə ünvanlamaq istərdim. Vəhdət haqqında, müsəlmanların birliyi və bərabərliyi haqqında Qur'an-ı Kerimdə və Peyğəmbərimizin sünnəsində nələr buyurulub? Verilişin başında sizin də dediyiniz kimi Ali İmran surəsinin 103-cü ayəsi ağlımıza gəlir ki: "Estaûzu billah ve ihtasimu bihablillahi cemi'a ve la teferraqu." Allah'ın ipinə möhkəm sarılın və parça-parça olmayın. Sonra Hücurat surəsindəki "İnnamal mu'minuna ihvatun" ayəsi var ki, bütün möminləri orada Allah Taala bir-birləri ilə inananları qardaş olaraq elan edir. Qur'an-ı Kerimin bir çox yerində bütün insanların Hazreti Adem'den geldiği, Hazreti Adem'in soyundan geldiği, birbiriyle barışık içinde, birbiriyle sülh içinde yaşamalarına dair Qur'an-ı Kerim'de ayeler var ve Peygamber sallallahu aleyhi ve sellemin de bir çox kəlam var. Bunun ən bariz nümunəsi bilirsiniz ki, vida haccındakı insanlara Peyğəmbərimizin müraciətində insanlar hamınız qardaşsınız, hamınız Adəmdənsiniz, Adəm isə torpaqdandır deyə müraciətində baxın, qısa şəkildə ifadə edəcək olsaq biz bunları görürük. Qüvvəti bizə də Qur'an-ı Kerimin də bəzi ayələrində ailərin məhz ya eyyuhannas ifadəsi ilə başlandığını görürük. Yəni bu ailər bütün insanlara ünvanlanır. Bilirsiniz, bəzi hallarda insanlar səhv salırlar, sanki Qur'an-ı Kerim sadəcə müsəlmanlara göndərilmiş bir kitabmış kimi bir zəng yaranır. Amma Qur'an-ı Kerim'e siz de dediğiniz kimi müraciət etdiyimizdə baxdığımızda görürük ki orada bir çox ümumi ayələr olsun. İnsan hayatına dair, ailə hayatına dair, sosial məsələlərlə əlaqədar ayələrə müraciət etdiyimizdə sırf insanlara müraciəti görürsünüz. Xüsusən də məsələ bu əxlaqla, ədəblə əlaqədar ayələrə müraciət etdiyimizdə biz bunu daha bariz olaraq görürük ki, Allah Taala insanları sülh içində dediyim kimi yaşamağa, bir-birinə münasibətdə ədəbli olmağa, bir-birlərinin haqqına riayət etməyə, yəni hər məsələdə baxdığımızda həqiqətən də insanlara müraciət olunur. Allahın haqqına, insanın haqqına, valideyn haqqına, evlad haqqına, bir çox şeylərdə görürsünüz ki, təbii söylədiyimiz kimi insanın, yəni sadəcə müsəlman və möminlərə deyil, insanlara müraciət vardır. Çox təəssüf ki, bugün İslam aləmində bəzi parçalanmaların da şahidi oluruq və bəzi qarşı durmaların şahidi oluruq müsəlmanların arasında. Sizcə bu qarşı durmalar, bu parçalanmalar nədən qaynaqlanır? Burada əsas məsələ məhz dini amillərmi, yəni təriqətlər, məzhəblər, qruplaşmalar, yoxsa başqa amillər də burada rol oynayır? İslamda baş verən hadisələri bütövlükdə beynəlxalq münasibətlər kontekstindən kənarda qiymətləndirmək doğru olmazdı. Dünyada baş verən hadisələr bu və ya başqa dərəcədə İslam dünyasına da, müsəlman ölkələrinə də təsir edir. Xüsusən indiki şəraitdə biz diqqət yetirsək, Tunisdə, Liviyada, Misirdə, indi Suriyada baş verən hadisələr və bütövlükdə İslam dünyasındakı fikir ayrılıqları bəzən ölkələrin İslam ölkəsi olmasına baxmayaraq bir-birləri ilə yola getməmələrinə də və biz rast gəlirik. Bu bir tərəfdən dövlətlərin maraqları ilə bağlıdır, digər tərəfdən bu regiona münasibətdə yürüdülən siyasətlə bağlıdır. Hələ başlamış səlib yürüşlərindən, sonrakı dövrdə İslam dinini parçalamağa dair 1. Piotrun vəsiyyətlərində də bu var. Müxtəlif deməli
məzhəb, təriqətləri ortaya salmaq, İslam dünyasını parçalamaq cəhətləri o dövrdən də gələr. Bolşevik hakimiyyəti dövrünə diqqət yetirsək öz ölkəmizdə, 1923-cü il iyulun 10-da Azərbaycan Fövqəladə Komissiyasının sədr mavini Qabir Korun və xüsusi əməliyyat şöbəsinin rəisi Maroz bir sənət hazırladılar. Azərbaycan SSR-də dindar müsəlmanların cərgələrini parçalamaq haqqında. Bu insanları parçalamaqdan ötürü saxta din adamlarını yetişdirmək, həmin din adamları köhnədən həbsxanada olmuşdular, içki içənlər, deyək ki, pis əməllərin sahibləri olmuşdu, onları dini məclislərə çıxartmaq və İslam dininin nüfuzunu aşağı salmaq və diqqət yetirin, sünni-şiyə söhbətini ortaya salmaq və bununla da İslam dininin mahiyyətindən uzaqlaşmaq. Bu cəryanlar həmişə olub. Müxtəlif Avropa dövlətləri zaman-zaman İslamı parçalamaqdan ötürü, xüsusən 18-ci əsrin sonu 19-cu əsrdən müxtəlif cəryanları qurmağa başlayıblar, maliyyələşdiriblər ki, İslam ölkələri daxildən zəifləsin. Bugünkü gedən bu prosesləri eyni zamanda ölkələrin daxilində də, daxildəki sosial, iqtisadi, siyasi, idarəçilik proseslərində də, yaxın orta şərq ölkələrində axtarmağa ehtiyac var. Və bunun başqa bir səbəbi dini marifçiliyin olmaması ilə bağlıdır. Yəni, fikir verin. Bir tərəfdən beynəlxalq şərait, regionda ölkələrin maraqlarının toqquşması baxmayaraq İslam ölkələridir, bəzən ziddiyyət təşkil eləməsi, daxildə sosial-iqtisadi, siyasi proseslər, idarəçilik məsələləri və nəhayət marifçiliyin çox zəif olması, yəni İslamın gerçək mahiyyətinin nədən ibarət olmasının bilinməsi. İslamda bir vəhdət anlayışı var. Bu vəhdət təkcə fərdlər arasında vəhdət deyil. Bu vəhdət eyni zamanda hakimiyyətlə xalqın arasında olan vəhdətdir, dindarın arasında olan vəhdətdir. Bəli. Azərbaycanda din dövlətdən ayrıdır. Bəli. Yəni bizim quruluşumuz budur. Amma biraz bunun tarixinə, fəlsəfəsinə getsək görək ki, dinin dövlətdən ayrı olması dinin inkişafına əngəl yaradırmı, yoxsa ona kömək mi eləyir? Və yaxud da dinin dövlətlə bir olduğu ölkələrdə dinin inkişaf səviyyəsi necədir? Dinin bir olduğu, dövlətlə bir olduğu ölkələrdə biz bəzən rast gələrik, dini fanatizm çox güclü olar. Dini marifçilik zəif olar. Həmin ölkələr dindən siyasət aləti kimi istifadə edə bilirlər. Əslində, İslam siyasət məsələsi deyil. İslam sırf mənəviyyat məsələsidir. Və bizdə də dinin dövlətdən ayrı olması o demək deyil ki, bizim dövlətimiz dinsiz dövlətdir. Qətiyyən belə deyil. Biz tarixə biraz diqqət yetirək. Bolşeviklər hakimiyyətə gəldilər 20-30-cu illər. Bizdə məscidlər dağıdılırdı. Fikir verirsiniz, Quran kitabları, qədim əl yazmalar yandırılırdı. Repressiyalar olur dindarlara. Dindarlara qarşı repressiyalar olunurdu, onları məhv elədilər. Çünki Azərbaycanda həm çarizm dövründə milli mənəvi dəyərləri qoruyan insanların bir qismi din xadimləri idi. Çarizm dövründə də onların bir qismi repressiya olundu, Sovet dövründə də repressiya olundu. Amma gələk sonrakı dövrlərə, yəni biz hətta Sovet dövrünün özünü də bir-birindən fərqləndirməliyik. 70-ci illərə biz diqqət yetiririk. Azərbaycanda artıq məscidlər təmir olunmağa başlayır. Doğrudur, bu məscidlər əvvəlki funksiyalarını daşımır, amma muzeylərə çevrilir, heç olmasa bir abidə kimi qalır. Ulu Öndər Heydər Əliyev Bibi Heybətdə məscidin təmirinə getməsi, ona baş çəkməsi, onun açılışını yetməsi, bu bir məsələdir. İkinci tərəfdən də son illərdə diqqət yetirirsinizsə, bu məscidlər açılır. Amma məscidlər necə açılmalıdır? Bundan ötürü bizim Qafqaz müsəlmanları dini idarəmiz var. Bu bir sistem olaraq açılmalıdır. Yoxsa hər imkanlı şəxs bir yerdə məscid açarsa, sonradan bu hansı məqsədlər üçün istifadə olunacaq və bu bizim əhalimizi parçalayacaq, yoxsa parçalanmayacaq? İslam mahiyyət etibarilə çox demokratik və pluralist bir dindir. Və həmişə İslamda müxtəlif əqidə cərəyanlarına, müxtəlif fikir məktəblərinə qarşı bir demokratik münasibət olub, bir sayıb olub, bir hörmət olub. Amma çox təəssüf ki, zaman-zaman bəzən müəyyən siyasi maraqların və s. maraqların ucbatından bəzi İslam mütəfəkkirləri, hətta təqiblərə məruz qalıblar. Azərbaycanın çox böyük yolu
Eynül Qüzzət Miyanəci, məhz fərqli düşüncələrinə görə müəyyən dövrdə təqiblərə məruz qalmış və edam olunmuşdur. Onunla həyatı və yaradıcılığı haqqında bizim bir maraqlı sujetimiz var. Gəlin birlikdə həmin sujeti izləyək, sonra söhbətimizə davam edərik. Əslən Cənubi Azərbaycanın Miyanə şəhərindən olan filosof Eynül Qüzzət Miyanəci 1099-cu ildə Həmədanda dünyaya gəlmişdir. İstedadlı şairlər, görkəmli alimlər yetirmiş böyük bir nəsildən olan Azərbaycanlı filosof, yaradıcılıq fəaliyyətində ənənəvi dini baxışlara fərqli yanaşmış, təqlidçilikdən imtina edərək Allahla təbiətin vəhdətdə götürüldüyü panteizm təliminin prinsiplərini işləyib hazırlamışdır. Müsəlman şərqində panteizm İbn Ərəbinin adı ilə bağlı olsa da, hələ ondan yarım əsr əvvəl Eynül Qüzzət Miyanəcinin əsərlərində həmin təlimin sistemli izahı danılmaz faktdır. Filosof öz fəlsəfi dünya görüşünə, cəsarətinə, azad fikirlərinə görə çoxlu təqiblərə məruz qalmışdı. Görkəmli alim seçdiyi həyat yoluna nəzər salaraq yazırdı. Təqlidin ətəyindən bəsirət zirvəsinə yüksəlmək axtarışı ilə kəlam kitabını mütaliə etdim. Məqsədimə çatmadım. Məzhəblərin yanlışlığını gördüm. Eynül Qüzzət Miyanəci məzhəblər dedikdə o dövrdə fəaliyyət göstərən bütün ictimai siyasi və dini fəlsəfi cərəyanları nəzərdə tuturdu. Filosof şəriət ehkamlarını kör-körana qəbul edə bilmədiyi kimi həm də anlayırdı ki, həqiqəti şərq peripatetiklərinin əsas idrak forması olan formal məntiq vasitəsi ilə dərk etmək çətindir. Həqiqətlərin məğzi, müqəddimələr və qəribin şikayəti kitablarında sufizmin müxtəlif aspektlərini işıqlandırmış, ona dərin fəlsəfi məzmun vermişdir. Özündən əvvəlki filosoflardan yetkin dialektik mühakimələri ilə seçilmişdir. Mütəfəkkirin panteist fəlsəfəsində ən ümumi mənada götürülən varlıq anlayışı son nəticədə Allah anlayışı ilə eyniləşdirilir. Allah mövcudatın mənbəyi, çıxış yeri adlandırılır. O, fikirlərinə görə dinsizlikdə təqsirləndirilərək kafir elan edilir və ölümünə fətva çıxarılır. Lakin bunlar onu qorxutmur. Dostu Qazi Kəmalüddövləyə belə bir məktub yazır. Şəhərdə deyirlər ki, Eynül Qüzzət Allahlıq iddiası edir. Mənim qətlimə fətva veriblər, ey dost. Əgər səndən fətva istəsələr, sən də fətva ver. Bağdat zindanına salınmış filosof vətən həsrətinə dözə bilmir, istirab keçirir. Ölkələrin alimlərinə vətəndən ayrı düşmüşün şikayəti adlı traktatında vətən sevgisi imandır, gizli deyildir ki, vətən sevgisi insan fitrəti ilə qatışmışdır deyə haray edir. 1131-ci ildə onu Həmədana gətirib, dərs dediyi mədrəsədə edam edirlər. Maraqlıdır ki, dövrünün bir çox mütəfəkkirləri ona böyük ehtiram göstərmiş, zəkası və şəxsiyyəti haqqında yüksək fikirlər söyləmişlər. Eynül Qüzzət Miyanəci dinsizlikdə təqsirləndirilməsinə baxmayaraq, əsrlər boyu tarixçi və təzkirəçilər tərəfindən görkəmli sufi filosof kimi yad edilmiş, onun əsərləri ayrı-ayrı ölkələrdə müxtəlif vaxtlarda təkrar-təkrar köçürülərək əldən ələ gəzmişdir. Müasir dünyada, İslam aləmində müəyyən təriqətlərin və məzhəblərin olması inkar edilməz faktdır. Və bunlar uzun əsrlərdir ki, yanaşı olaraq fəaliyyət göstəriblər. Hətta zaman keçdikcə bəzi məzhəblər, təriqətlər unudulublar, onların banilərinin adları belə yaddan çıxıb. Amma zamanın sınağından keçən məzhəblər günümüzə kimi gəlib çatmışlar və xeyli də milyonlarla ardıcılları vardır. Məzhəblərin yaranma səbəbləri, yaranma mexanizmləri nəyə əsaslanırdı? Peyğəmbərimiz əleyhissalatü vəssalam həyatda olduğu zaman səhabələr, yəni o dövrdə müsəlman dini qəbul edərək yaşayan insanlar əksəriyyəti, hardasa demək olar ki, 100% bu insanların Peyğəmbərimizin ətrafında birləşmişdilər. Hər hansı bir xırda məsələdən ən böyük məsələyə qədər onlar bilavasitə Rasulullah Aleyhisselatü Vesselamın özünə yaxınlaşır, ona sual edir, o utanmadan, çəkinmədən nə məsələlər olursa olsun, ailə məsələsi, ictimai məsələ, şəxsi məsələ, hər bir məsələdə gəlib Peyğəmbərimizlə məsləhətləşər, o mövzu onun fikrini öyrənmək istəyərdilər. O məsələ ilə, bir problemlə, bir çözümsüzlüklə əlaqədar Peyğəmbərimizə vəhiy gələrdi. Vəhiy gəlmədikdə isə Peyğəmbərimiz də öz fikrinə, öz ictihadına əsaslanaraq o insanların, ona müraciət edən insanların və ya hər hansı bir şəxsin problemini həll edər, onu belə deyək də çözmə qovuşdurardı.
Amma Peyğəmbərimiz əleyhissalatü vəssalam dünyasını dəyişdikdən sonra səhabələr daxil müsəlmanlar rastlaşdıqları problemlərlə əlaqədar bir daha Peyğəmbərimizə müraciət edə bilmədilər. Ancaq bununla bərabər Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onlara Quran-Kərimi qoyub getmişdi və öz sünnəsini qoyub getmişdi. İnsanlar başda səhabələr olmaqla bu Quran-Kərimə müraciət edir, Peyğəmbərimizin sünnəsinə, onun tətbiqatına müraciət edir və onun nəticəsində bir fikrə gəlirdilər, yəni içtihad edirdilər və bunun nəticəsində insanlara yol göstərirdilər. Peyğəmbərimizin son illərindən etibarən bilirsiniz ki, müsəlmanlar, səhabələr başda olmaqla müxtəlif coğrafiyalara yayılmağa başladılar. Yəni bir qısa müddət keçdikdən sonra Şam fəth olundu, Hicaz fəth olundu, İraq fəth olundu, İran fəth olundu və müsəlmanlar gedib artıq Çin səddinə qədər çatdılar. Orta Asiya fəth olundu, Avropaya artıq axınlar başladı. Və bilirsiniz, bunların içində səhabələr də müxtəlif bölgələrə dağılmağa başladılar. Və insanlar rastlaşdıqları məsələlərdə, problemlərdə bu İslam böyüklərinə müraciət edirdilər. Və bu İslam böyükləri də, əgər Quran-ı Kərimdə varsa, Peyğəmbərimizin sünnəsində bu tədbiqat varsa, onu onlara söyləyir və ya onun bir yozumunu, yorumunu söyləyir. Əgər orada bir məsələ yoxdursa, öz iştihadı ilə hərəkət edərək insanlara bu mənada yol göstərirdilər. Və təbii ki, sahabələr də daimi yaşamırlar. Onlar da dünyasını dəyişdikdən sonra, onlardan sonra gələn nəsillər içində, axırda böyük imamlardan İmam Əbu Azam, Əbu Hanifədən və İmam Cəfər Sadiqdən başlayaraq, artıq insanlar bu alimlərin fikri ilə hesablaşmağa başlayır. Yəni, öz bölgəsində olan, öz coğrafiyasında olan böyük alimlərə rəğbət artır və bu da bir məzhəbin yaranmasına artıq zəmin hazırlamağa başlayırdı. Və bilirsiniz ki, artıq bu dönəmdən sonra Peyğəmbərimiz əleyhissalatü vəssalamın vəfatından artıq heç 100-150 il keçməmiş artıq bu fikir axınları, fikri məzhəblər meydana gəlməyə başladı və bir az sonra da artıq əqidə məzhəbləri meydana gəlməyə başladı. Dediyimiz kimi, bunlar hamısı Peyğəmbər s.ə.v-in gətirdiyi Quran-ı Kərimə, onun söylədiyi hədislərə, sünnəyə əsaslanırlar. Təbii ki, burada siz əgər məzhəblər tarixi ilə maraqlansanız, məzhəblərin yaranma tarixinə müraciət etsəniz, görəcəksiniz ki, demək olar ki, bu məzhəblərin 90% fikirləri istər əqidəvi mənada olsun, istər fikri mənada olsun, üst-üstə düşür. Yalnız 10%-lik bir məsələlər var ki, çox da böyük məsələlər deyil, daha çox fikri, yəni insanların içtihadının nəticəsində söylədiyi məsələlərdir ki, burada bir böyük bir faciə yoxdur. Sözün qüvvəti bu parçalanma ilə bağlı mənim yadıma bir arxiv sənədi düşdü. 1913-cü ildə Daşnaqüstün partiyasının Cenevrədə keçirilən toplantısında qəbul edilən qərarın bir maddəsi budur. Biz öz üzvlərimizi Cənubi Qafqaza Panislamçı adı ilə göndərək, güya Rusiya ərazisində Cənubi Qafqazda Panislamizm hərəkatı artır, çarizm bundan duyuq düşsün, onları sıradan çıxartsın, represiya etsin, məhv eləsin və bizim öz məqsədlərimizi həyata keçirməkdən ötürü mümbit bir şərait yaratsın. Buradan bizim çıxaracağımız başqa bir nəticə var. O nədir? İndiki dövrdə bizim bəzi valideynlərimiz öz övladlarını çox kiçik yaşlardan xarici dini məktəblərə, mərkəzlərə oxumağa göndərirlər. Valideyn düşünməlidir. Bu uşaq orada təhsil alıb gəlib öz həyatını quracaqsa, bu yanlış yoldur. Bundan həyat qurmaq mümkün deyil. Bunun yolu nədən ola bilər? Yol odur ki, bir gənc bizim Bakı İslam Universitetini bitirə bilər və sonra müəyyən bir mərkəzdə gedib biliyini artıra bilər, ixtisasını artıra bilər və sonradan məscidlərimizə gələ bilərlər. Bu məsələlər nəyə eyni zamanda bizi vadar eləməlidir? Azərbaycanda dünyəvi dövlətin olması bizim dindarlarımızın fəaliyyətinin həyata keçirilməsinə şərait yaradır, yoxsa mani olur? Qətiyyən mani olmur. Bu şəraiti biz dedik, məscidlərimizin bərpa olunması, dindarların tam azad nəfəs alması. Bu məsələni də mən hörmətli tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Siz hər halda gəncsiz, Sovet dövründə hətta Qurban bayramını
xəlvəti eləyərdilər, qurbanları xəlvəti kəsərdilər, Ramazan bayramını keçirtməzdilər, bunu çox xəlvəti eləyərdilər. İndi baxın, həm Ramazan bayramında, həm qurban bayramında Azərbaycanda iş günü olmur. Dövlət səviyyəsində. Bəli, söhbət məsələ bundan ibarət. Yəni, dövlət məsələlərində də işləmir. Baxın, bizdə bunun tarazlığı çox gözəl qurulub. Dövlət dinin işinə qarışmır. Təbii ki, din də, dövlət dindarlar da dövlətin işinə qarışmamalıdır. Din, dindar da bizim vətəndaşımızdır. Onun da hüququn Azərbaycan Respublikası dövləti qoruyur. Din bizim milli, mənəvi məsələmizdir. Özdə bu publika üçün olan məsələ deyil. Reklam məqsədi istifadə olunmamalıdır. Reklam məqsədi üçün istifadə olunmamalıdır. Bu insanın öz içi ilə inandığının arasında, Allah arasında bir ünsiyyət vasitəsidir. Daha bundan siyasi məqsədlər üçün, siyasi amaclar üçün istifadə edilməməlidir. Yenə mən tarixdən bir nümunə gətirmək istəyirəm. Dövlətin mövcud olması dindarın varlığını qorunmasının şərtlərindən biridir. Dövlət dindarın qarantıdır. Qarantıdır bu. Bu nə ilə bağlıdır? İstərdim ki, bunu biz bilək. Özdə dünyəvi dövlətin olması birbaşa qarantıdır. Baxın, elə xalqlar olub ki, onların müstəqil dövləti olmayıb, onlar sonradan dinlərin dəyişiblər. Fikir verirsiniz, tamam başqa dinlərə keçiblər, dillərin dəyişiblər. Və tamamilə milli kimliklərini itiriblər. Bir tərəfdən dini mənsubiyyəti, milli, mənəvi, tarixi dəyərlərini itiriblər. Milli mənsubiyyəti itiriblər. Niyə görə? Çünki müstəqil dövlətləri olmayıb. Müstəqil dövlətin olması əslində dindarın fəaliyyəti üçün bir təminatdır. Və ona görə də dindar da həmişə çalışmalıdır ki, özünün bu iki ayağını qorumaqdan ötürü, bir tərəfi dövlətdir, o bir tərəfi onun milli, dini dəyərlərdir, onu qorumaqdan ötürü mütləq dövlətlə ünsiyyətdə olmalıdır. Bunu böyük ölkələrin tarixi təcrübəsi də göstərir. Biz bunu qətiyyən mənim fikrimizə yaddan çıxartmamalıyıq. İkinci məsələ burada bizim mütləq bilməmiz gərəkən bir şeydir. Bizim hüzur məclislərinə, yas məclislərinə hamımız gedirik. Amma məclisləri aparan şəxslər əvvəldən axıra qədər az qala bir çox yerlərdə mən şahidi olmuşam. Sırf belə deyək, İslamda qruplaşmalar, məsəblər problematik mövzulara müraciət edirlər. Arasında bir növ tarixə gedərlər. Kim kimlə döyüşdü, kim kimlə vuruşdu. O qədər bəsit söhbətlər eləyirlər ki, bu da İlahiyyatçı alimləri mənim fikrimcə düşündürməlidir. Şübhəsiz. O da ondan ibarətdir ki, bizim məclislərimizi savadlı din adamları aparmalıdırlar. Məclisləri aparan insanlar İslamın hansı tərəflərini? Məsələn, doğruluq niyə görə lazımdır? Əməli salihlik deyil. Niyə görə lazımdır? Xeyirxahlıq niyə görə yaxşıdır bu insanlara? Xeyirxahlıq nədir? Nə insanlara ziyan gətirə bilər? Özdə İslamda böyüyə hörmət, mənim fikrimcə təkcə yaşlıya hörmət anlamına gəlmir. O idarəçilərə hörmət anlamına gəlir. Öz mənim fikrimcə dövlətinə hörmət, onun qayğısını çəkmək anlamına gəlir. Özdə bu qayğı təkcə Azərbaycanda İslam dininə münasibətdə deyildir. Baxın, Azərbaycan özünün tolerantlığına görə, yəni xoşgörülüyünə görə bir model ölkə halına gəlib. Bizdə kilsələrlə sinagoglar da var və bunlar bizim ən rəsmi tədbirlərdə siz diqqət yetiribsə, həmişə Şeyxülislamımızla bərabər onların da din xadimləri, deməli, xristiyanların, yəhudilərin və eyni zamanda katoliklərin də din xadimləri yanaşı oturarlar. Bu bir Azərbaycanın bir model halına gəldiyini göstərir. Bu da bir nümunədir və bunu da qoruyub saxlamaq lazım. Təbii ki, dövlət dindarının işinə qarışmır, amma bunun arxasıca mütləq maarifçilik gəlməlidir. Mən hesab eləyirəm ki, sizin bugünkü proqramınızda bu maarifçilik istiqamətində ciddi addımlardan biridir. İcazənizlə biz növbəti bir sujetə bağlanaq. İslam maarifində və bizim milli ədəbiyyatımızda, ədəbiyyat nümunələrimizdə dünya ilə bağlı fikirlərin müqayisəsi haqqında bir sujet hazırlamışıq. Quran ayələri ilə, Peyğəmbərimizin hədisləri ilə bizim böyük mütəfəkkirlərimizin şeirləri və fikirləri arasında bağlılıqlar qurmağa çalışmışıq. Gəlin birlikdə həmin sujeti izləyək. Atalar sözüdür. Dünya bir pəncərədir. Hər gələn baxar, gedər. Zaman-zaman milyardlarla insan kimi müdriklər də bu pəncərədən baxmış və dünyanı yalan görmüşlər. Dünya adlı məkan
qədimlərdən bugünümüzədək mütəfəkkirləri, filosofları düşündürməkdədir. Bu kəlmə istər dinimizin ana kitabında, müqəddəs Quranda, istər folklor nümunələrində, istərsə də klassik, müasir fəlsəfi və bədii ədəbiyyatda xüsusi məna daşımışdır. Bu keyfiyyət yaxın və orta şərq ədəbiyyatında da qırmızı xətt kimi keçir. Dünya görgötür dünyasıdır, dünya malı dünyada qalacaq deyiblər. Onun bütün gözəlliyi, cazibəsi ilə bərabər keçəriliyini, faniliyini vurğulayan bu el məsəlinin kökü hələ çox qədim keçmişdən gəlir. Qurani kərimdə buyurulur, bilin ki, dünya həyatı oyun-oyuncaq, bərbəzək, bir-birinizin qarşısında öyünmək və mal dövləti oğul uşağı çoxaltmaqdan ibarətdir. Bu elə bir yağışa bənziyir ki, onun yetişdirdiyi məhsul əkincilərin xoşuna gələr. Sonra o quruyar və sən onun saralıb solduğunu, daha sonra çör-çöpə döndüyünü görərsən. Dünya malına aldananları ahirətdə şiddətli əzab, dünya malına uymayanları isə Allahdan bağışlanma və razılıq gözləyir. Dünya həyatı yalandan başqa bir şey deyildir. Əl-Hədid surəsi 20-ci ayə. Böyük nizaminin dəymə qəmə, qəmə dəyməz bu dünya misralarından su içən Füzuli də dünyanın ötəriliyini təsdiq edirdi. Anıb tənhalığı qəbriçirə, nifrət qılma ölməkdən, təriqi üns tut kim, hər ovuç torpaq bir Adəmdir. Deyil möhkəm cəhan mülkündə hər bünyad kim qılsan, bəqa mülkündə tut mənzil kim, ol bünyad möhkəmdir. İslamın böyük şəxsiyyəti Həzrət Əli dünya haqqında buyurulanlara fəlsəfi həm də sadə bir dillə belə izah verir. Dünya görünüşcə yumşaq, lakin içində öldürücü zəhər olan bir ilana bənzəyir. Aldanan cahil ona meyl edər, ağıllı şəxs isə ondan çəkinər. Dünyadakılar yuxuda yol gedən karvan əhlinə bənzəyirlər. Bu kəlamlardan ilham alan Ustad Məhəmməd Hüseyn Şəhriyar da İnsanları zaman-zaman yola salaraq, özü yenə qalan dünyanın pəncərəsindən baxaraq deyirdi. Heydər baba, dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Oğul doğan, dərdə salan dünyadır. Hər kimsəyə hər nə verib alıbdır. Əflatundan bir quri ad qalıb. Qurani Kərimin Ali İmran surəsindəki qadınlar, uşaqlar, qızıl gümüş yığınları, yaxşı cins atlar, mal qara və əkin yerləri kimi nəfsin istədiyi və arzuladığı şeylər insanlara gözəl göstərilmişdir. Bunlar dünya həyatının keçici zövqüdür. Gözəl dönüş yeri isə Allah yanındadır ayəsi 19-cu əsrdə yaşayıb yaratmış şairə Heyran xanımın yaradıcılığında da öz əksini tapmışdır. Dünya duracaq yer deyil. Ey can, səfər eylə. Aldanma onun alinə, ondan həzər eylə. Dünya və onun mahiyyəti haqqında fikirlər müasir poeziyamızda da özünə məxsus yer tutur. İnsan ömrünü biz gedərik, qoca dünya qalandı kimi dərk edən Səməd Vurğun, dillər əzbəri olan dünya şeirində yazırdı. Bir də görürsən ki, açılan solur, düşünən bir beyin bir torpaq olur. Bir yandan boşalır, bir yandan dolur, sirrini verməyir, sirdaşa dünya. Musa, mənim bugün dünyanın siyasi mənzərəsində baxdıqda mən yenə təkrar etmək istərdim ki, bəzi ölkələrdə təriqətçiliklə, məzhəbçiliklə bağlı çox böyük problemlərin yaşandığını şahid oluruq. Şükür Allah ki, Azərbaycanda belə bir problem yoxdur. Azərbaycanda bütün müsəlmanlar hansı təriqətə, hansı məzhəbə mənsub olsalar belə qardaş yana yaşayırlar və dövlətin qayğısı sayəsində heç bir problemə yol verilməyib və gələcəkdə də yol verilməyəcəyini biz inanırıq. Bax, sizin fikrinizcə, bu sabit şəraiti qorumaq üçün müsəlmanların, Azərbaycan müsəlmanlarının birliyini və vahid bir cəmiyyətdə, bir vətəndaş cəmiyyətində yaşaya bilməsini qorumaq üçün nə etmək lazımdır? Əgər bir ölkədə sabitsizlik, qarışıqlıq olarsa, təkcə vətəndaşın təhlükəsizliyi təhlükə altına, təhdid altına, qorxu altına düşməz. Eyni zamanda onun dini inanclarını yerinə yetirməsi də təhlükə altına düşə bilər. Ona görə hesab eləyirəm ki, bizim ölkəmiz bir tolerantlıq nümunəsi olmaqla bərabər mütləq biz geniş şəkildə marifçilik işlərini aparmalıyıq. İnsanlarımıza xarici
dini təsirlərin zərərli olduğunu başa salmalıyıq. Azərbaycan Respublikasının dindar vətəndaşı, Azərbaycan Respublikasının vətəndaşıdır. Onun qayğısını Azərbaycan dövləti çəkir və heç bir Azərbaycan vətəndaşı xarici qüvvələrin əlində alətə çevrilməməlidir. Bunların hamısı nəyin nəticəsində gəlir? Təkcə İslam'a bağlılığın nəticəsində gəlmir meydana. Bu, eyni zamanda marifçiliyin zəif olmasının nəticəsində gəlir. İslamın gerçək mahiyyətini başa düşməməyin nəticəsində meydana gəlir. Əgər vətəndaş istəyirsə ki, yaxşı yaşasın, dövlət güclü olmalıdır. Əgər vətəndaş istəyirsə ki, bir dindar istəyirsə ki, o normal şəkildə ibadətini eləsin, dini inancılarını yerinə yetirsin, onun mütləq dövləti güclü olmalıdır. Mən bu məsələdə işlərimizin daha yaxşı olacağına inanıram. Məzhəblərin və təriqətlərin varlığı, mövcudluğu İslam vəhdətinə bir təhlükə yaratmırmı? Yəni, əslində bunlar bu fikir ayrılıqları tərəqqiyə xidmət edir, yoxsa geriliyə, tənəzzülə xidmət edir? Siz dediyinizdə bir hədisə ağlıma gəldi bu sualı siz verdiyinizdə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İxtilafu ümməti rəhmətun. Mənim ümmətimin müxtəlif fikirlərə sahib olması, yəni burada ixtilaf dediyimiz zaman, bax bu ağla gəlir, müxtəlif fikirlərə sahib olması Allahın bir rəhmətidir. Niyə? Çünki bilirsiniz, bu məzhəblər bir mənada hətta əksinə, müsəlmanların bəlkə də birləşməsinə səbəb olur, zəmin yaradır. Hər insan eyni şəkildə anlaya bilməz. Bu, İslam, yəni din xarici bir şeydir, bu psixoloji bir şeydir. İnsanlar rəngə baxırlar, hətta o eyni rəngi olsa belə, insanlar onun haqqında müxtəlif fikir ifadə edə bilərlər. Elədir. Bir düşüncə, bir fəlsəfi fikir, bir anlayış, bir hətta bir cümlə ortaya atıldığında belə, beş insan o cümlə haqqında müxtəlif söz söyləyə bilər. Hələ-hələ əgər bu Qurani Kərim kimi və Peyğəmbərimiz əleyhissalatü vəssalam kimi kəlamdırsa, bu haqda məzhəblər də ona nümunədir ki, bu haqda bir çox söz söylənə bilər. Yəni, İslam dar bir çərçivəyə, dar bir koridora sahib bir din deyildir. İslam əksinə, Allah təala deyir, mən sizi niyə müxtəlif millətlərə, müxtəlif rəngli insanlara ayırdım? Ki, bir-birinizi tanıyasınız. Lita'arafu deyir Allah təala. Bir-birinizi tanıyasınız, bir-birinizlə tanış olasınız, bir-birinizlə qaynaşasınız. Məzhəblər qətiyyən İslam xaricində olan bir şey deyil. Təriqətlər qətiyyən İslam xaricində olan bir şey deyil. Zaten elə olan məzhəb və təriqətləri İslam özü öz xaricinə atır. Bu dəqiqə məsələ biz görürük İslam aləmində. Allah adına adam girir, məscidi partladır, orada günahsız insanlar ölür. Gəlir bir çarşıya, bir bazar yerinə, belinə bombanı bağlayır, orada Allah adına, mən dinim adına özümü öldürürəm deyə, özünü öldürür, ətrafında uşağı da ölür, qadını da ölür, qocası da ölür. Bəs İslam axı məsum insanların öldürülməsinə necə baxır? Bu insan bunu fikirləşmir. Bu marifçilik zaten biz dediyimizdə bunu nəzərdə tuturuq. Bax, bu məzhəblər arası problemin ən böyük problemi, məzhəblər arası problemin ən böyük problemi məzhəblərin bir-birini doğru tanımamasıdır. Ona görə insanlar mümkün qədər öz məzhəblərini tanımalı, sonra da başqa məzhəbləri tanımağa çalışmalıdırlar. Bizim birləşməmizi, bizim belə deyək də bir fikrə qulluq eləməmizi istəməyənlər var. Bu mənada dindar vətəndaşımız olsun, dindar olmayan vətəndaşımız olsun çox diqqətli olmalı və buna alət olmamağa çalışmalıdır. Maraqlı söhbətinizə görə mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Buyurun. Bütün müsəlmanların Allahı, peyğəmbəri, qibləsi və kitabı eynidir. Arada bəzi fərqlər varsa da bunlar ikinci dərəcəli məsələlərə və əsasən şəriət hökmlərinə aiddir. Bütün şiələr Qur'an-ı Kerimdən sonra Peyğəmbərin sünnəsini möhtərəm bilirlər və bütün sünnilər Əhl-i Beytə dərin ehtiram bəsləyirlər. Bunları nəzərə alaraq deyə bilərik ki, bizlərin hər birimiz eyni dərəcədə həm şiə, həm də sünniyik. Allah amanında.